Salam əziz dostlar. İndi Anar Pəhlivan 4 paçka kartı cıracaq. İndi başlayırıq kartları açmağa. Bu 1. 1. 2. Kartı açmaqdan bilinir ki, çox məşq edib. Bu 3. Bu da 4. Bunlar boyluq 3-5 sanırsın. 1-1. Aha. Aha. Getdi. Aha. Ama toz at da bak. Bəs o söhbət odur da sürüşür. Bəli, söhbət odur. Yoxsa... Ananın əlləri keyi bu şey. Əllər yoxu bilə. Bilə o şey. Onun vidadi müəllim olsaydı çoxdan onun dişinlə cırmışdı ortadan. İndi belə qışqırmaq olar. Göster, göster, göster. Da yere tökme, yere tökme. Sözüm var başka, ürək sözleri de. Buna bakın elə biləcək nə deyirəm şeyimə. Heç nə demək ehtiyac yoxdur. Hə, şah. Şah, bəli.